Bakıda Azərbaycanla Monak arasında iqtisadi əlaqələri daha da genişləndirmək məqsədi ilə biznes forumu keçirilib. Forumda bildirilib ki, iki ölkə arasında ticarət, bank sektoru, turizm, informasiya-kommunikasiya texnologiyaları və qida sənayesi sayəsində yeni perspektivlər var. Xarici iqtisadi əlaqələrimizin genişlənməsi istiqamətində tərəfimizdən silsilə tədbirlər davam etdirilir və bu çərçivədə bu gündə növbəti bir tədbir keçirildi. Yüzədək Azərbaycan şirkətinin nümayəndələri də bugünkü tədbirdə iştirak edir və bu tipli tədbirlər məhz ölkələrimiz arasında iqtisadi əlaqələrin, investisiya əməkdaşlığının, ticarət əməkdaşlığının genişləndirilməsi üçün mühüm əhəmiyyət daşıyır. Biznes forumda Monakanı 50 nəfərdən ibarət nümayəndə heyəti təmsil edib. Knyazlıq Azərbaycanda mövcud olan investisiya mühitindən yararlanmaqla yerli bazarla yanaşı MDB bazarına da çıxmağı planlaşdırır. Azərbaycan çox modern ölkədir. Məqsədimiz Azərbaycanı bir daha kəşf etmək, hər iki ölkənin güclərini birləşdirməklə həm Azərbaycanı, həm də Monakanı daha da inkişaf etdirməkdir. Forum çərçivəsində iki tərəfli əlaqələri daha da genişləndirmək məqsədi ilə əməkdaşlığa dair 3 anlaşma memorandumu imzalanıb. Memorandumlar Azərbaycan İxracat və Sərmayeni Təşviqat Fondu ilə Monaka İqtisadiyyat Palatası, Azərbaycan Ticarət Sənaye Palatası ilə Monaka İqtisadiyyat Palatası, eləcə də Az Alternativ Enerji ilə Monaka Bərpa olunan Enerji Mənbələri və Ekologiya Palatası arasında imzalanıb. Gülnar Əzizova, İlkin Şəfiyev, CBC.